Bura Qax rayonunun Ülüsü kəndidir. Bura mənim anamın atasının, anasının vətənidir. Yəni Ülüsü doğulduğu məkandır. Nənəm, babam burada evlənib. Burada dünyaya övladlar gətiriblər. 3 dənə. 2 dayımı, bir də anamı. Təəssüf ki, 41-ci ildə atasını itirib anam. Ülüsüdan əskərliyə apardılar 41-ci ildə. Əskərliyə yox, daha doğrusu 41-ci, 45-ci illər müharibəsinə və indi də bu yaxınlarda bu illərim 41-ci ildəki, 45-ci ildə vəfat edənləri anımında sesleri zamanını xatırladan bir paylaşmaları edilibdi deyə insanlara təzyiq olunurdu. Çox təəssüf edirəm. Əsl şəhidlər, əsl qəhrəmanlar elə o vaxtdan vətən qorumağa gedənlərdir. Ondan sonra da mənim dayımın oğlu, yəni şəhid babamın 41-ci ildə olan nəvəsi getdi şəhid oldu Laçında. Sonra da nəvəsi davam elədi və bütün oğullarımız, şəhidlərimizin ruhu şad olsun, məkanları cənnət olsun. Yəni əvvəl babalarımız bu yolu getdi şəhid oldu. Onlara anım günü heç bir təzyiqə yol vermək olmaz və qəbul da eləmirəm. Sonra da nəvələr getdi şəhid oldu. Elə bizə qalıbdı da vətən qorumaq, ancaq keyf vermək bizə düşməz. Gəlməyə, gəzməyə ildə bir dəfə gələ bilmirəm mən buralara. Salam əleykum Nailə xanım. Necəsiz? Salam. Məni dostlarım gətirib, baxın da, görün. Ne edirsiniz, nə tərsiz, xoşluyursunuz? Gəlmişik, qəşəng havada gəzirik. Feyziyab oluruq, qaxın Çox sağ olun. havasından. Çox sağ olun. Mən həmişə dostlarımla gəlirəm. Bu dəfə də dəfələrlə sizlə gəlmişəm. Təşəkkür edirəm. Siz də sağ olun. Məni gəzdirdiyiniz üçün. Çox sağ Mən olun. əslində mən gəzdirməliyəm. Mən necə deyim, Hacıqara deyiləm. Sadəcə dövlət bizə dəyər vermir. Biz əvvəl adət idi ki, o zaman qaynına saxlamalısan, ərə qulluq eləməlisən, işləməməlisən. Oxusaq da biz də güya ki adətlərimizi, müsəlmançılığımızı, Azərbaycanımızın adətlərini davam elədim şəxsən mən. Yəni işə çıxmadım. Qulluğa keçdim. Ailə qulluğuna, ailə xoşbəxtliyinə güya yaratmaq istədim Azərbaycanı. Sən demə səhvdir, ay qızlar. Ay qızlar, əvvəlcə işə çıxın. Yoxsa dövlət başçılarımız sizə heç bir şey verməz. Nə uşaq pulu, nə pensiya. 220 manatla da yaşamaq olan şey deyil. Mümkün deyil. Mən düzgün deyirəm, həqiqəti deyirəm, heç qorxmuram da. Mənim də haqqımdır. Görün, babam şəhid, dayımın, babamın nəvəsi, dayım oğlu şəhid. Mən niyə yaşamayım ki, o şəhid verməyənlər bu dəqiqə kef eləyir. Ümumiyyətlə o pul nə puldur ki, bir həftəlik. Bəli, biz siyasətə mütləq qatılırıq. Niyə? Çünki məcburuq. Yaşaya bilmiriksə biz güzgüyə baxsaq biz hamısından gözəlik. Şəxsən mən hamısı məmur xanımlarından da gözələm. Elə məmurların özlərindən də, elə prezidentdən də gözələm mən. Mənim də yaşamaq haqqımdır. Mən həmişə dəstəkləmişəm dövlətimi də, prezidentimi də. Ancaq mən haqqı deyirəm. Abdum bəy, xoş gəlib səfa gətiribsən, düzü sən bizi gətirmirsən. Nailə xanımla öncə maşın sürən sənsən. O gün olsun bu kasıblığı atasan bu maşının, xarici maşın olar. Nəvələr böyüyür, sığmayacam. Onda mən sığmayacam. Gərək böyük maşın alasan. Kasıb ol, ürəyin açıq olsun. Doğrudur, doğrudur. Eşq olsun bizim kasıb mərdlərə. Amin, amin. Eşq olsun. Ancaq Qarabağı kasıblar alıb. bəli, Qarabağı kasıblar alıbdı. Nə qədər gedib gəzsələr də o harunlar deyəcəm. Çünki mən şairəm, mənim kitabımı niyə çıxartmır o məmurlar? Çıxartsınlar da, haqqımdır. Ona gördüm, ay harunlar, nə qədər gəzsəz də Nüvə Şərifova 6 dildə yurdu talan xarbi poeması müəllifidir. Siz gedib kef edirsiniz, burnunuzdan gəlsin, bir kitabımı çıxarmırsınız. İrin olsun sizin gəzdiyiniz yerlər elə. Mən deyirəm onu, bunu qoyacağım YouTube'a. Paylaşacağım da hər yerdə. Tarix qalsın da, məndən də tarix belə qalsın. Sizi də mən bir yerə çəkim, analı, balalı, nəvəli. Ana, yaxşı durmadı. Görək. Ana deyir, yaxşı durmadın. Bax, bu qəhrəmanlardan biri budur. O gün olsun, ali təhsil alsın bu qəhrəman oğullar. Amin. Salam balalarım, bir dəqiqə, adın nədir? Rəhman, Rəhman, neçədə oxuyursan? 4-də, Hardan gəlmişsən? Bakıdan, Bakıdan hara gəlmişsən? Qaxa, İlisi, kəndi. Xoş gəlib səfa gətirmişsən. Yaxşı oxuyursan? Bəli, Nə olacaqsan böyüyəndə? böyüyəndə polis olmaz. Hə, nə gözəl. Necə polis olacaqsan? Yol polisi. Yol polisi olacaqsan. Maşınların hansılarını tutub saxlayacaqsan? Fərqi yoxdur, avtobusda eləyən. Avtoşluq eləyənləri, hə? Sən ədalət sahibsən də, eləmi?
Ha, sən gözəl bir lyotçik kimi görürəm mən həqiqətən də. Bir də modelyer oğlan oxşuyursan. Simpatikni bax. Sən nə olacaqsan gözəlim? Adını de əvvəl hardan gəlmisən, hara gəlmisən? Adım Zahid. 7 yaşım var, 2-ci sinifdə oxuyuram. Super. Bakıdan qaxa gəlmişik İlifsu kəndinə. Hə, xoş gəlib səfa gətirmisən. Polis olacağam, yol polisi. Sən də nə oldu elə Azərbaycanda hamı polis olur? Polislərimə də buradan salam deyirəm, çünki onlar da vətən qoruyan oğullardır. Eşq olsun polislərimizə də. Yol qaydasına uyğun sürməyən maşınlar tutacağam. Əla alqışlayın bunu. Sən qızım. Salam, xoş gəldin. Adım Nərmindir. Xoş 29 günün yaşım olmasın. var. Bakıdan gəlmişəm. 2 dənə oğlum var. Allah saxlasın. Çox Toyunu sağ olun, görəsən. İnşallah. Gəlmişəm qaxa. Sevdin buraları? Bəli. Biz ancaq qaxa gəlirik, qaxı sevirik. Çox gözəl. Biz də sizləri sevirik. Xoş gəlib səfa gətirmisiniz. Qaxılar da hamını sevir. Dost canlıdır qaxılar. Eşq olsun qaxılara da, bütün Azərbaycana da. Bölünməz də Azərbaycanımın hər dil güşəsi bizim üçün xoşdur. Daha doğrusu güşələr hamısı dilbərdir. Görün bizim rayonlardan, bölgələrdən necə qəhrəman oğullar çıxıbdır. Qazilərimizə can sağlığı arzulayıram, uzun ömür arzulayıram. Yenə şəhidlərimizin məkanı cənnət olsun deyirəm. Deyir, əldə qələm tutan şair. Bu yerlərdən yazmısanmı? Yaylağından çiçək dərif dağlarında azmısanmı? Yaz ayılsın, yatan qaxım. Gül çiçəyə batan qaxım. Təbii ki, indi kasıblıqdır əslində. Kasıblığa batan qaxım, vətən üçün şəhid verib başını uca tutan qaxım. Almışsın yarım deyil pensiya. Prezidentlə yaşıdam mən. Yox, pensiya yaşı almırsan. Almıram, 6 aydan bir artırırlar. Hə. Ona görə almıram. İndi nə vaxta qaldı? Nə vaxta qaldı, gözəl nə vaxta qaldı, bir mahnı yadıma salın. Daha nə vaxta qaldığını bilmirəm. Gedib müraciət edəcəm ki, mənə iş versinlər. Mən də qocalmamışam. Deməli, qocalmamışam, pensiya almıram. Cavanam da iş vermirlər. Hə. Necə yəni? 24 yaşında, 35 yaşına can, yəni 15-16 yaşında da götürürlər. Ondan sonra götürmürlər. 30 yaşından yuxarı insanları götürürlər. Biabırçılıqdır, ümumiyyətlə biabırçılıqdır. Dövlət pensiya vermir ki, cavansan. Heç kəsə iş vermir ki, qocasan. Bəli, bəli. Çox çətin işdir. Dəhşət nizamsızlıqdır həqiqətən də. Vermirlər sosial. Çox mən heç vaxt belə ifadələr işlətmək sevən insan deyildim, ancaq məcburam. Acından diri-diri ölməliyikmi ki? Gedək indi hara gedirdiniz? Siz gəlibsiz deyəsən adını. Gəlin gedəyin. İlsuda şəlalə var, əvvəlcə Niva bir dənə idi. İndi də insanlar məcburdur ki, burada qazanc yeri çoxdur deyə, işsizlikdir. Onun üçün də biraz, kim bilir, kreditlə zadla Niva zad götürüblər. Bu da gözəl ağacdır. Akasiya ağacıdır bax, çox. Ay Allah, nə gözəldir, əvvəlik. İlahi, nə gözəldir. Əvvəlik, giditkan. Həyat gözəldir, yaşama imkan vermədilər də, bir onu bilirəm. Çox gözəldir həyat. Əvvəl çox təriflər dedim, gördüm, yox ey. Mümkün deyil. Doğrudan da düz deyil. Bir dənə TikTokda baxdım ki, bir nəfər deyir ki, ay filan kəs səni vurub öldürəndən sonra mı sən dillənib haqqını tələb edirsən? Sənin gözün qabağında neçəsini vurub öldürüblər. Bəs o zaman niyə danışmırdın belə qoçu-qoçu? Düz deyir. Düz deyir. Mən də zamanında danışmadım. Gərək danışaydım. Danışaydım. İndi uca görürəm ki, iş işdən keçibdir. Yaşamaq çətinləşib, indi özümə görə danışıram. Salam əleykum. Necəsiz? Nəvənizdir? Allah saxlasın. Sürə bilirsiniz qızım? Hə? Bura qonaq gələnlər aparsız dağa, şəlaləyə. Adınız nədir atam? Adım Novruz. Novruz. Siz bu tərəflərdə harda qalırsanız yerdə? Yəni adlar var da, Tövlət Alan, Boca Məhlər. Qaradolaqda. Qaradolaqda. Bəli. Bəlin şirin. Sizi qızı çəkə bilərəm. Çək də. Neçənci sinifdə oxuyursan? İndi nə mahtan ötəri çəkirsən? Mən deyirəm ki, bax burada deyirəm, şeir deyirəm, çəkiliş eləyirəm mənim dostlarımın qızını, nəvəsini, siz də çəkirəm. Çək də. Nə deyim? Tarixə qoyacam da, qalacaqsız Qoy, tarixdə. qoy, tarixə WhatsApp-a qoyacam. Qoy bu WhatsApp-a. Amma elə internetdə şey yox. Biraz indi bax. Yox, istəməsəz siləcəm, problem yoxdur. İstəməsəz siləcəm.
O vaxtı hamama, burada ocaq hamam deyirlər var. Gedir, bəli, bəli. Atlarla gedirdi. Nənəm O rəhmətlik. vaxtda balaca uşaq olmuşam. O boyda atlar apar. Neçənci təvəllüdsüz? Mən 61 təvəllüdəm. Məndən yaşlısınız ki, siz nə tez qocalısınız. Hə, qocalmışam. İşsizlikdən. Ürək əməliyyatına düşmüşəm. Allah şəfa Pensiya versin. vermədi dövlət. Bu vəziyyətə düşdüm. O, mən də girə çəkmişəm burada dövlətdən ki, bizi yaşamağa qoymur da, yaşatmır da. Ay, sağ ol. Balamızı da veririk, canımızı da veririk, sevgimizi də veririk. İstəyimiz də, malımızı da, pulumuzu da o necə deyirlər, pulumuzu necə alırlar, kreditlər götürürük. Ay sağ ol. 1 manat alırıq, ondan faiz tuturlar. 16 min pulum getdi. Özəldə əməliyyat olundum. Mənə pensiya vermədilər. Bu da bu gözüm də kor. Ne diyeyim ben atlarından fırlanıyorum. 61 təvəllüd. İndi gəl duraq yanaşıb, pis mənada demirəm. Halal xoş olsun. Mən prezidentimi çox sevən insanam. Hədsiz sevirəm ha. Mən də sevirəm. Bilirəm, o mənada yaltaq mənada demirəm, həqiqəti deyirəm. Çox sevirəm insan olaraq. Çox işlər görüb. Bu məmurlar var ətrafda. Ha bu harunlar düzgün işləmirlər də, düzgün işləmirlər. Bəli, bəli. Vallahi. Prezidentin işi deyil bu. Bəli, bu o prezidentin gözəl işləri var. Bu aşağılar prezidentin başı qarışıqdır. Bu qədər işlər görür, görüşlər eləyir. Bəli, bəli. Məsəl üçün Qarabağda inkişaf elətdirir. Özümüzdə oranı tikir, oranı. Hər yerə, dünyanın o başına gedir o prezidentlə danışır. Hamının qabağına qəhrəmanca çıxır. Vallahi mən yaltaq mənada danışmam. Ancaq ki, bu yerdə qalanlar niyə insafsızdır, mürvətsizdir bilən yoxdur. Ya, olan. Bax, biz də 61 təvəllüdük, siz də mən də. Bəli, Prezident də bəli, 61 təvəllüddür. Gör indi siz neçə yaşındakına oxşuyursunuz. Məndən də yaşlı Güzel, görünürsünüz. pensiya Heyif alası baba. adamam, bak. Baba deyirəm sənə, heyif qardaş. Bəli, bəli, Heyif bəli. qardaş səndən. Sağ ol. Adam danışa da bilmir. Bir çəkiliş istəsən, yaxşı çəkəsən, gəlib durursan yenə siyasətin üstündə. Məcbursan. Bəli, bəli. Allah cəza versin zalimlara, heç nə demirəm. Nə vaxt çıxırıq, nə vaxt gətir. 6 ay uzadırlar qadınları. Kişilər də 65 yaşdır. Ora keçir onu qoy, balam gedək orada bir lahma çörək yeyək. Keçir ora. Dolamaq olurmu bu atdan qazanc? Varmı ki? Elə, nə deyim, minən olsa. Dəhşət, dəhşət. Trilyonlar gedir, xarici daşıyırlar. Milyonlar, Azərbaycanda milyonlar var. Vermirlər bu xalqa. Bu xalq deyəndə hamısına aid deyil, indi harın yaşayanlara aid deyil. Gəzməyə gəlir, pul olmayanda biraz çıxışdır ki, nəvəsi də onun da. Sabah əskərə gedən bunlar olacaqdı da. Bunlar mütləqdir, gəzməlidir, yeməlidir. Ancaq imkan vermirlər, yaşayaq. Nə gözəldir, nə gözəldir. Mənim kimi sevgi dolu bir insan necə siyasətə qatırlar ha? Bu dəhşətdir. Mən siyasətə qatılas adam deyiləm, axı şairəyəm. Məcburam, Allah and olsun, bir kitab çıxara bilmirəm. Belə şey olar. Vallahi oğurlayıb pulumu 1000 manat borc almışdım, bunu da oğurlayıb yiyiblər kitabın pulunu. Yellənçək adlı kitabımı. Vermədi də, 3 il yarımdır məhkəmə gedib vermədilər. Allah and olsun. İt bunu deyib bu. Qəşəng. Hə, neysə, həyat. Şürük bura. Gözəlliyə. Deyir, gəl səni aparım dağlar qoynuna, bağçalar qoynuna, bağlar qoynuna. Uzanıb birlikdə alım qoynuma, qüssədən uzaq ol barı deyir. Ay gülüm çiçəyim, gəl mənə sarı. Pəh, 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 pəh. Mən siyasət adam deyiləm, mən sevgi dolu bir insanam. Bəh. Biri deyir oxut, biri deyir oxutma, səsini al. Aha, mənim kimi top oynamağı sevən idmançı arvad var orada, xanım var belə, xanım. Gedim görüm, top oynayayım. Şahin hər il burada az günü. Özgənin deyik top. Oy top getdi. Uşaqlar topu gətirin oynayaq. Vay vay vay. Ay uşaqlar topu götürün. Yavaş yavaş yıxılma. Oy da top getdi. Hey futbol oynayaq. Ancaq oynamaq olmaz burada. Ah, at topu görüm. Hara getdin? Top at. Top at. Ay mən çatınca getdi. Oy olmadı. Tutum. Koyma gitti. Koyma gitti. Görün buradan böyle vururum topu.
Den. Yaxşı top oynam görürsüz. Hə, neysə, bu gözəlliyi seyr eləyin. Mən ilham alım şeirlər yazım, siyasətdən uzaq olum. Prezidentim buradan səni salamlayıram və bizim kimi insanlara dəstək ol. Var olun, sağ olun dostlarım, vətən oğullarım, vətən qızlarım. Mən hər kəsi sevirəm. Salamat qalın.